Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal günlüdür, xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunuza sunuşdurmuşuz. Qənəmsə diqqətlər ekranımız olsun. Bugün bir qrup Uyğurlar İstanbuldan Ankara'ya qarab yolğa çıxdı. Xitay təcavüzçülərinin vətənimizi elib verib atqan dəhşətlik bastırışlarının nəticəsində muhacirətdəki hərəkətlərimi künsürü küçəyməkdə. Bugün İstanbuldakı Uyğurlardan təşkilləngən 9 kişilik qrup, dini alim Ali Akbar Damollamın yetəkçilikdə Xitay təcavüzçülərinin vətənimizdə elib verib atqan irqi qırğınçılıq cinayətigə Türk xalqının şunaqlı dünyanın diqqətini tartış üçün Ankara'ya piyadi yürüş hərəkətini başladı. Bu qrup yana məxsus bir minibusni yerlik xalqının diqqətini tartıdığan və onların zulümüne qarşı tik duruşqa çağırğan xat və rəsmlər bilan jabdığan bolub, bu minibus bir tərəfdən yol jarayanında onların yemək içmək və yük taqılarını toşsa, yana bir tərəfdən barğanlı yerdə xalqının diqqətini Şərq Türkistandakı Xitay cinayətlərinə tartıdı ekan. Qrupu məsuli Ali Akbar Damollam bu qitimqi səfərinin şuarının Şərq Türkistandakı Xitay faşistlərinin irqi qırğınçılığına qarşı turaylı ikənligini bildirib söz qıldı. İgəlişimizcə bu qitimqi yürüş təxminən bir ayğıçı davamlaşıdığan bolub, yol boyudakı şəhər yazılarda Şərq Türkistandakı Xitay cinayətləri tunuşdurulduq ekan. Aldımızdakı günlərdə bu qrupunun sanının yüzlərcə kişi buluduğanlığı təxmin qılınmaqda. Ali Akbar Damollam sözü deyənə munularını bildirdi. Türkistanda Xitay faşistləri tərəfindən yürgüzülüyotqan irqi qırğınçılıqqa qarşı turaylı degen tema astıda yəki də mövzu astıda biz bir təşviqat xizmətiga atlandıq. Biz bu səfərni Allah nisb etsə, Allah qadir qılsa, muvaffaq qılsa biz təxminən 20 gündən bir ay qədər davamlaşdırış məqsəd bilan çıxdıq. İstanbuldan Ankara'ya bağlıca ötken her bir yurt şəhərlərdə hem kolumuzdan kəlgənəcə, imkaniyyət yərbəgənəcə təşviq qılırız. Biz inşallah, biiznillah piyadi yürüş arqılıq mümkün bolsa Allah, Cenab-ı Allah bizi şunu muvaffaq qılsa qalanın qatdıq yığışını, yamğurlunun qatdıq yığışını tiləyimiz. Aşındaq cəpalıq bir səfərini qılış nəymət qılımız. Cəpa içində durub vətənimizdəki davanı anlatışını məqsəd qıldım. İnşallah. Biz bu çapıca öyünü durub Facebook'ta, WhatsApp'ta da üzümüz gözümüz anlatıp geldik. Biz bunundan çıkmışımız lazım. Biz yuğan davalarını kılıç, yuğan işlerini kılıç planını kitabatımız. Şundak da mı? Kolumuzdan bugün ne mi gelse şunu kılıç bizim mesuliyetimiz. Bizim mecburiyetimiz bu olduğu için biz bu seferi atlandık. Muşu münasebetlen varlık karındaşlarımızın. Evvelen Muşu İstanbul'daki, Türkiye'deki, Türkiye'nin her kaysi şehirlerdeki barlıq qarındaşlarımızla bu səfərə atlanışını, qoşulışını Bursa'da 12 təşkilat birləşib Xitayğa qarşı bayanat elan qıldı. 14 dekabr Bursa'da 12 təşkilat birləşib Xitayın Şərq Türkistanda təsis qılğan lağırlara qarşı bayanat elan qıldı. Bayanat elan qılış fəaliyyətiga Şərq Türkistan təşkilatlar birliki Komtanis Cəmiyyəti Ülke Ocaqları Eğitim Sən, Məmur Sən, Refah Partiyası, İnsani Yardım Vakfı İHA, Suriyəgi Yardım Birləşmə Fondi, Qaracabay Ülke Ocaqları Məsulları Qatarlıq Təşkilat və Cəmiyyətlər Birləşib, Xitayın Şərq Türkistanda təsis qılğan lağırğa və irqi qırğın qılış cinayətigə qarşı bayanat elan qıldı. Hər hansı bir yargılama yapılmaqsızın və hukuki bir karar olmaqsızın bu toplama kaptanlar alıkonulan insanlara fiziki ve psikolojik işkenceler yapılmaktadır. Faaliyetke Şarkı Türkistan Teşkilatları Birlikleri Vakaleten Şarkı Türkistan Mağrup ve Hemkarlık Cemiyeti Başkatibi Abdülahad Abdurrahman katnışıp söz kıldı. Okuvçular Xitay'nın çoşku göşü yigiz işe karıştırdı. 14 dekabr Qazaq xəbərlər toru bərgən xəbərdən məlum buluşca, Altayının Xaba nahisidə uquqçılar Xitayının çoşqı güşə yigizişigə qarşı narazlıq bildirdi. Xəbərdə Xitayda cavuzgələri Şərq Türkistanın Altay vilayeti Xaba nahisidiki bir məktəb uquqçılarına çoşqı güşə yigizməkçi bolğanda uquqçılar bayqab qalğallıqı Xitay dairlərinin bu qılmışını bayqıqan uquqçılar dərhal qarışlıq bildirgəldiki.
Xitay saqçıları qarşılıq bildirgen oquğuçılardan töyizni tutqun qılğanlığı 5 gündən beri Xitay dairələri uçurunu tizginləş üçün Xaba nahiyəsini qorallıq qısım bilan qamal qılıb sırtdan adam kirgizmeganlığı. Şundaqla şu gündən beri nahiyə içində qandaq işlərinin yüz bərgənlığı bir sır bulub qalğanlığı bildirildi. Xitay lagerdeki tutqunlarını Xitay ölkələrinə yetkəşkə başıldı. 14 dekabr Qazaq xəbərlər torunun xəbərində bildirilmişçə, Xitay təcavüzçiləri Gulcidəki tutqunlarını Xitay içkiri ölkələrinə yana bir qətim yetkəşkə başlığanlığı aşkarlandı. Yaqından beri Birləşmiş Millətlər Təşkilatı Kişilik Hüquq Orqanı həm də xalqaradakı kişilik hüquq təşkilatlarının Şərq Türkistandakı Xitayının irqi qırğın qılış siyasətinə yüksək könül bölüb Xitayğa besim qılışqa başlığanlığı Xalqara cəmiyyət Şərq Türkistanına təkşürüb, lagırlardaki tutqullarını bayqab qalsa, özünün xalqarada osal əhvalda qilişidən əndişi qılğan Xitay, lagırlardaki tutqullarını işqi orunlaşdırış namı bilən Xitay ölkələrgə tarqıtışqı başlığan. Xəbərdə Xitay 2018-ci ilə 12-ci ayının 11-ci günü Şərq Türkistanın Eli Qazaq Abdunum Oblasti Gulcidiki kiçik lagırdın 144 kişini Xitay ölkələrinə məcburi tarqatqanlığı. Bunundan bir qanç gün ilgari Gulcidiki lagerdən yana 400 kişini Xitay ölkələrinə məcburi tarqatqanlığı aşkarlanğan. Xitayın cinayətini aşkarlaş türləri köpəyməkdə. İstiqlal televiziyamızda tunca qıtım partılığan sükut proqraması bilən başlanğan guvahlıq beriş hərəkəti Dünyanın hər qaysı yaylarda künsür küçüyüb mağmaqda və hər xil vasitlər bilən berilibatqan Xitayının cinayetini paşqılış hərəkəti dünya axbaratıdımı bəlgilik təsir görsətməkdə. Bu hərəkətinin küçüyüşü və xalqaradakı axbaratının və çoğun küçlərinin Xitayğa qılğan besimi nəticəsi də başdan başlayıb lagırlar məsələsini inkar qılıb kilibatqan Xitay təcavüzkiləri Onu itiraf qilishga majbur qilgan bo'lsa-mu, yilgarlikda birinchi bo'lgan Xitoy doiralari birli domilab lagerlarga boshqa ism qo'yib, o'z jinoyatini yushirib qilish halakchiligiga tushib ketdi. Shundaqla millionlab iqtisod chiqim qilib, ta'tur tashviqot qilishga boshlandi. Mana bu shundaq jiddiy axborot urushi bo'lib o'tgan mazgilda keng xalqimizning teximi jasoratlangan holda Xitoy jinoyatini fosh qilishga otlanishi kerak. İstanbul'da yaşayotgan aktiv faoliyatchilardan Ilmunur xonim partilgan sukut programmamizga kelib, Xitoyning apti basharisini echib berib to'xtab qolmasdan, buningga yana bir turni qo'shdi va tunugun bu harakatini ishga oshirdi. U tunugun YouTube'ga yo'llagan silliq uchurida o'zining oilasiga kelgan barliq ishlarini Turkiya Jumhuriyati Jumhur raisi Erdo'g'andan boshlab, Amerika, Kanada, Fransiya, Rossiya, Germaniya, Yaponiya, Angliya qatorliq 14 davlat raislariga pochta orqali maktub yo'llab, Xitoyning vatanimizda elib berayotgan bostirish siyosatini va oilasiga kelgan fojialarga oid ma'lumotlarni berib, ularni Sharq Turkiston uchun harakatga o'tishga chaqirdi. Keng qarindoshlarimizning silliq guvohlik berish bilan birga buningga o'xshash faoliyatlarni kuchlantirishini, bu turdagi faoliyatlarning ta'siriga sal qaramasligini alohida umid qilamiz. İnsan hakları ihlallerinin yapıldığı ülkelerin de başında Çin gelmektedir. Türkiye parlamentoda Şarık Türkistan hakkında bayanat ilan kılındı. Xitay'nın Şarık Türkistan'da elip berivatkan kattık bastırışı ve ceza lagırları meselesini devamlı kün tertipke elip gelivatkan İYİ Partiya milletvekillerinden Pahriddin Yokuş Efendi Türkiye Büyük Millet Meclisi'de Şarık Türkistan hakkında bayanat ilan kıldı. Bayanatta munular tekitlendi. Hürmetlik ahbaratçılar. Men Türkiye'ni panahçay kılıp yaşayatkan Uygur Türkleri, Irak, Suriye, İran Türkleri meselesini kün tertipke keltirmekçimen. 10. dekabr İnsan Hakları Günü münasibeti bilen halkarada ötküzülgen yığıllarda Xitay'nın Şarkı Türkistan halkı üstünün elip beravatkan insani depsendikçilikleri otturgu koyuldu. Men bu yerde Xitay'nın Şarkı Türkistan halkı üstünün elip beravatkan insani depsendikçiliklerini silerge tonuşturup ötümen. Xitay 2017 yıllık terrorlukı zərbi beriş namı bilen 3 milyondan artıq Uyğur Türklerini lagırlarga tutqun kılıp bastırıp atıdı. Lagırlardan her günü Uyğur Türklerinin ölüm haberi kilip atıdı. Xitay Şarkı Türkistan halkını kırgın kılıp atıdı. Xitay Şarkı Türkistan'daki Türklerge idiyesi de meselesi bar dep muameli kılıp atıdı. Xitay bolmağan hemme adamge terrorçi dep tökmet kılıp atıdı. Yakında Xalqara Kişilik Hüquq Teşkilatı Uyghur Türkleri hakkında dokulat ilan kılıp,
Dokulatta Türkiye hükümetinden Şarkı Türkistan'dan gelgen muhacirlerini çigradın kuğulap çıkarmasını talep kıldı. O sözü diyene yakında Halkara Kişilik Hukuk Teşkilatı Uygur Türkleri hakkında dokulat ilan kılgallıkını, şundakla Şarkı Türkistanlıklar yaşayabatkan 26 devletke ayrım ayrım dokulat evetip, Şarkı Türkistanlıklar hakkında kılışkı tigişlik işler hakkında tavsiyelerde bulunanlıkını bildirdi. Buradan İYİ Parti Meclis Grubu adına ifade ediyorum. Dünyanın neresinde olursa olsun, bütün soydaşlarımızın Türkiye'de barınma hakkı vardır. Sığınmacı soydaşlarımıza temel insan hakları ve can güvenliğini çok gören siyasi iktidarlarla her platformda mücadele edeceğimizi buradan bir kere daha ifade ediyorum. Rusya'daki Uygurlar Xitay konsulxanası aldıda namayış kıldı. Rusya'daki birkaç Uygur Xitay işgalcilerinin vatanımız Şarkı Türkistan halkıyla selavatkan dehşetlik bastırışı sebeplik kattık soğuku karımay Xitay konsulxanası aldıda namayış elip vardı. Onlar kollarda Xitay rejiminin Şarkı Türkistan halkıyla elip beravatkan bastırışlarını toxtışın talep kılgan lozunkalarını götürüp cimcit halette namayış kıldı. Şarkı Türkistan'daki irqi qırğınçılık hakkında dokulat ilan kılındı. İstiklal Toğri haber bölümümüzden muhberi Yüşürün irqi qırğından aşkarı irqi qırğınlığı çatayması da bir parça dokulat tayarlap ilan kıldı. Muhberimiz dokulatı da Xitay'nın yıkındın beri Şarkı Türkistan'da elip beravatkan siyasi bastırış, xorlaş, öltürüş kılmışlarını birkaç noktadan pakitlik yorutup, Xitay'nın hazır Şarkı Türkistan'da elip beravatkan bastırışı Birleşken Milletler Teşkilatı'nın 1948 yılı bekitken irqi qırğın qilish cinayet ölçümüge tüşüdüğallıqını ispatladı. Dokulat yana Birleşken Milletler Teşkilatı'nın bekitken irqi qırğın qilish cinayeti birinci məlum kollektif əzalarıqı ziyankeşlik qilish, ikinci məlum kollektif əzalarının cismani ve ruhi sağlamlıqını iğir ziyan qovçurduş. Üçüncü normal halette turmuş keçirvatkan məlum millet yaki kollektifinin bir kısmı yaki hemmesinin hayatına kasten ziyankeşlik kılış, 4. Malum kollektifinin içki kısmındaki tuğuş, köpeyişiki karşı mecburi çekileş tedbiri kullanış. 5. Başka milletinin perizentlerini başka yerge mecburi köçürüp gitiş katarlılık mezmunlarını öz içi aldıqalıqını. Xitay'nın Şarkı Türkistan'da elip beravatkan siyasi bastırışları del irqi qırğın kılış ölçümüge tüşüdüqalıqını ispatlap çıkan. Dokulat yana Xalqaradaki Şarkı Türkistan dava hizmetini kılıvatkan teşkilat vekilleri, Şarkı Türkistan hakkında leksiya sözlegen akademikler, guvahlık bergüçü qeyrindaşlarını Xitay'nın Şarkı Türkistan'da irqi qırğın qılış cinayeti ötküzü vatkallıqını dadıl otturgu qoyuşunu teşebbüs kılgan. Dokulatın tepsilatını istiklal haberleri doğrumuzdun körüşünlerini hem de mezkur dokulatını başka tıllarga tercih kılıp, kan kölemlik tarqıtışınlarını ümit kılımız. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberlerimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşkücü sizlerine Cenab-ı Allah'a tavşırmız. Şuna kılıp programı ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.